Akşamın xeyir. Akşamın xeyir. Pul haradadır, üstündədir. O boyda pulu adam üstündə gəzdirməz axı. Mənim bir başqa təklifim də var. Razı olsan iki dəfə artığını qazanırsan. Deyim? De. Sərvinaz, Maksuda söz verim. Nəsə bahalı qızıl əşyası boynu olub. Aa, nə olsun? Sözə qalsa, Akşin də deyir ki, verərəm. Ay, sağ ol. Niyə itirirsən ki? İkisindən də alaq da. Sərvinazdan da, Akşindən də. Mən də verəcəyimi verim, sənə yaxşı yol. Nə deyirsən? Qardaş, beləcə artıqlanması ilə səni yola salıram. Ondan sonra nə siz mənə tanıyırsınız, nə də mən sizi. Razısan? Salman, o vaxt Maksud gəlib deyəndə ki, səni tutublar, pul lazımdır. Mənim imkanım yox idi verməyə. Amma Maksuda elə bir yol göstərdim ki, artıqlaması ilə qazandı. İndi de şükür Allah'a azadlıqdasan. İndi de sən, əla şans düşür. Mən deyənə qulaq assan, artıqlaması ilə pulunu götürürsən. İndi əlavəsini istəyirsən, Maksuda deyə istəmirsən, demə özün bilərsən. Amma bir dənə sualım var. Eşidirəm. Akşin Maksuda niyə pul verməliydi? Sənin adını öyrənmək üçün. Ay, sağ ol. Görürsən, sakit durmur, öyrənmək istəyir. Sabah Maksud olmasın, bir başqası olsun. Haradansa eşəliyib öyrənəcək. Ona görə bir təklifim var. Akşini aradan götür. İşin yarımçı kalıb da, Salman. Mən ondan əl çəkmişdim, o dinç deyən var. Sən onu aradan götür, bu söhbət qutarsın. Saxla. Satqınlıq eləməyin bəs deyil, hələ qabağıma təklif də qoyursan. Ya qardaş, satqınlıq eləmək deyəndə ki, onda Maksud da satqınlıq edirdi də. Bəs mənim adımı verir də axı Sərvinaza. İndi də sən, bıçaq sümüyə dirənən kimi sən də mənim adımı verəcəksən sən. Bəs onda mən o pulu niyə verirəm? Salma, birinci rəfə səndən iş görəndə pulunu verdim. Cığallıq eləmədim ki. Dəç pulunu verdim də. Həmin oğlanam da. İndi də pisliyi eləmirəm ki. Deyirəm Sərvinazdan da, al Akşindən da. Al, qoy cibinə çıx get də. Pis iş təklif edirəm. Sən öl, indi də deməzdim ha, ona nəsə elə. O vaxt Maksud dedi, başın yeyim, dedim, lazım deyil. Amma indi görürəm ki, məndən əl çəkmir, məni axtarır. Vadar olub deyirəm. Sabah sənə də başın ağrıyacaq, mənim də. Bizə lazımdır bu. Yaxşı, mən razı. Sən də olanı ver. Yox, işi tam gör, qutar sonra. Sərvinaz arda oturur.